ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد رياض الصالحين كتابه 251. bölüm dualar bölümünde yanında olmayan bir kimseye dua etmek bölümünde kalmışız. Yanında olmayan. Dua bi zahril gayb. Yani insan eşitmediği halde, bilmediği halde kardeşi için yani dua etmesi. Ve müellif rahimahullah delil olarak 3 ayet getirir ve hemçinin 2 hadis. Ayelerden Haşr suresi 10. ayet, Muhammed suresi 19. ayet ve İbrahim suresi de 41. ayedir. Haşr suresinde Allah Teala buyurur: "Vellezine ca'u min ba'dihim yekuluna rabbena ğfir lana ve li ihvanina allazina sabaquna bil iman." Yani onlardan sonra, yani sahabelerden sonra gelenler böyle dua ederler: "Ey Rabbimiz, bizi ve bizden önce iman etmiş olan kardeşlerimizi bağışla." Yani insanın kardeşi için yanında olmadığı halde yani dua etmesi insanın imanının sadiqliğine delalet edir. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: "La yu'minu ahadukum hatta yuhibba li ahihi ma yuhibbu li nefsi." Yani sizden birinin imanı kamil olmaz özü üçün sevdiğini kardeşi üçün sevmedikçe. Eğer sen kardeşin üçün onun yanında olmadığın halde dua edersense ve onun bir talebi olmadan, bu senin ona olan sevgine delalet edir. Yani sen özün üçün, yani istediğini onun üçün de isteyirsen. Hemçinin bu ayet de buna işaretdir, delildir. Haşr suresi 10. ayet: "Vellezine ca'u min ba'dihim yekuluna rabbena ğfir lana ve li ihvanina allazina sabaquna bil iman." Onlardan sonra gelenler, yani mühacir ve ansarlardan sonra gelenler derler ki: "Ey Rabbimiz, bizi ve imanda bizi qabaqlayan kardeşlerimizi bağışla." Ve bunlar 3 sınıftan 3.'sü sayılır. 1. sınıf: "Lil fuqara'il muhacirin allazina ukhricu min diyarihim ve amwalihim yabtaguna fadlan min Allahi ve ridwana ve yansuruna Allah ve rasulahu ulaika humus sadiqun." Yani kasıp mühacirler üçündür. Yani bundan önceki ayede, yani 7. ayet fey, yani ganimet hakkındadır. Ganimet kime düşür, kime verilmelidir? Ve bu ayede de gelir ki onlar ganimet verilen kimselerden de kasıp mühacirlerdir. Yani Mekke'den Medine'ye hicret eden müminler, sahabeler. "Ellezine uhricu min diyarihim." Ve o kişiler ki diyarlarından çıkarılıblar, yani kovulublar. "Ve amvalihim." Yani mallarını da terk ediblər. "Yabtaguna fadlan min Allahi ve ridwana." Onlar yani bu hicreti ile Allah Teala'dan lütf ve razılık isteyirler. "Ve yansuruna Allah ve rasula." Onlar Allah'a ve Resuluna yardım edirlər. "Ulaika humus sadiqun." Məhz onlardır, yani sadiqlər. Yani doğru olanlar. Yani Allah Teala onları hem hicret ve hemçinin nasır, yani yardımla onları vəsf elədi.
Sonra ikinci sınıf gelir. Allah Teala onlar hakkında buyurur ki: "Vellezine tebevvu ed-dar vel iman min qablihim." Yani onlardan önce Medine'de yerleşenler. Ve hemçinin iman getirenler. "Yuhibbuna men hacere ileyhim." Onlara hicret edenleri sevirler. Yani Mekke ehlini, hansı ki Medine'ye hicret ediblər, onları sevirler. وَلَا يَجِدُونَ ف۪ي صُدُورِهِمْ حَاجَةً مِمَّا اُوتُ Ve onlara verilene göre, yani Peygamber sallallahu aleyhi ve sellem onlara ganimetten ne verirdiyse, verilene göre, o bölgeye göre kalplerinde onlara karşı bir sıkıntı da hissetmirler. وَيُؤْثِرُونَ عَلَى أَنْفُسِهِمْ وَلَوْ كَانَ بِهِمْ خَصَاصًا Yani öz ihtiyacları olduğu halda, onlar özleri bir şeye mühtaç oldukları halda, onları, o mühacir kardeşlerini özlerinden üstün tuturlar. وَمَنْ يُوقَ شُحَّ نَفْسِهِ فَاُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Ve kim nefsinin tamahından korunarsa, məhz onlardır nicat tapanlar. Demek bunlar da ikinci sınıftır. Ve üçüncü sınıf ise, hansı ki mövzuya dəlil olan ayədir. وَالَّذِينَ جَاءُوا مِنْ بَعْدِهِمْ Yani bunlardan sonra gelenler, yani mühacir ve ansarlardan sonra gelenler, يَقُولُونَ رَبَّنَا غْفِرْ لَنَا Onlar deyirler ki, ey Rabbimiz, bizi bağışla. وَلِيْخْوَانِنَا الَّذ۪ينَ سَبَقُونَ بِالْا۪يمَانِ Yani imanda bizi öten kardeşlerimizi bağışla. وَلَا تَجْعَلْ ف۪ي قُلُوبِنَا غِلًّا لِلَّذ۪ينَ آمَنُوا Ve kalbimizde iman getirenlere karşı kin kudurat ve hesede yer ayırma. Rabbena inneke raufur rahim. Ey Rabbimiz, hakikaten sen rauf, yani şefkatli ve rahimlisin. Ve bu da onların kardeşleri için, yani gaybden, yani onlar yanında olmadığı halda onlar için dua etmesidir. Hakikaten yani bu duanın, yani böyle duanın fəziləti büyüktür. İnşallah buna dair hadisler de gelecek. Ve həmçinin insanın imanında sadiq olmasına delalet edir ve onlara olan sevgisine yani delalet edir. Demek bu burada bu ayeden bir əlavə bir fayda olarak, demek burada qənimət bölgüsünden söhbət gedir ve Allah Teala buyurur ki, bu mühacir kasıblara, kasıb mühacirlere yani aittir ve həmçinin ansarlara. Ve kim ki yani sahabeleri yani söyürse, sahabeleri söyürse yani onlara ganimetten düşmür. Ona göre İmam Malik rahimehullah deyir ki, yani rafizilere, onlar sahabeleri söyledikleri için onlara ganimetten feyden yani düşmür. Yani görün alimler necə yani faydalar yani çıxarardılar. Ve kime düşür həmçinin? Onlara dua edenlere. Dua edenlere. Onlar kardeşleri için yani dua edirlər. Rabbena gfir lana ve li ihvani. Bizi ve kardeşlerimizi bağışla. Demek burada həmçinin bir fayda olarak, yani insan dua ederken hem eğer özüne ve hemçinin başkasına dua edecekse, yani birinci yani özüne dua etmelidir. Birinci özüne dua etmelidir. Sonra başkalarına. Yok, eğer yani ancak başkalarına dua edirse bu başka mesele. Ama duada hem özünü qeyd edecekse, hemçinin başkalarını zikredecekse, onda birinci özünden başlayır. Çünkü insan en çok yani özünü cehennemden xilas etmek için çalışmalıdır, səy göstermelidir. Yani o gün necə ki Allah Teala vəsf edir ki, yevmi yefirul mar'u min əbi. Yani o gün insan yani öz atasından kaçacak ve sahibeti ve beni ve öz yoldaşından ve evlatlarından kardeşin yom yefirul mar'u min ahi kardeşinden kaçacak ve ummi ve abi anasından atasından kaçacak ve yoldaşından ve evlatlarından da kaçacak li kulli imrin minhum yawma idin sha'nun yughni ve o gün herkesi meşgul eden bir iş olacaktır. Yani herkes öz hayında olacaktır. Yani o gün yani öyle bir gündür ki yani insan başkasına hatta öz doğmasına yakınına bile yani bir hasenat bir
yaxşılıq, bir savab verməyəcəkdir. Ona görə duada da insan birinci özü üçün və həmçinin qardaşları üçün, yəni dua etməlidir başqaları üçün. Və ikinci ayə həmçinin وَاسْتَغْفِرْ لِذَنْبِكَ وَلِلْمُؤْمِنِينَ وَالْمُؤْمِنَاتِ Allah-u Teala bu ayədə buyurur, sən günahının bağışlanmasını dilə və müminlərin və mümin qadınların. Deməli, bundan öncəki ayədə Allah-u Teala onların vəsfini gətirir. Amma bu ayədə isə Allah-u Teala yəni əmr edir Peyğəmbəri sallallahu aleyhi və səlləmə günahın bağışlanmasını istə və həmçinin müminlərin və mümin kişilərin və mümin qadınların günahının bağışlanmasını Allah-u Teala'dan istə. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə olan xitab həmçinin ümmətə də aiddir. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətin önündə gedən ümmətin nümunəsidir. Yalnız xüsusiyyətə dəlil gələrsə, artıq Peyğəmbər sallallahu aleyhi və səlləmə xas olur. Yox, əgər xüsusi bir dəlil gəlməzsə, qayda belədir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə yəni olan xitab bütün ümmətə aiddir. Və buradan da hər kəs gərək yəni dua edərkən həm özü üçün və bütün müminlər üçün dua edərsə, onların sayı qədər ona savab yazılır. Yəni, görünə qədər böyük mükafatdır. Mümin kişilər və qadınlar üçün bağışlanma diləyərsə, dua edərsə, hədisdə gəlir ki, səhih hədisdir, Allah-u Teala onların hər birinə bir həsənət yazır. Onların sayı qədər ona savab həsənət yazılır. Yəni, Adəm əleyhissalamdan bu günə qədər, yəni ölmüş müminlərin, mümin qadınların, mümin kişilərin bağışlanmasını istəyərsə, və həmçinin diri olanların və qiyamətə qədər olacaq insanların bağışlanmasını insan istəyərsə, görünə qədər insanlar olub, keçib və olacaq və onların hər birinin sayı qədər də yəni insana savab yazılır. Və buna görə də insan dua edərkən, bağışlanma diləyərkən də yəni xəsislik yəni etməsin. Və məğfirət də nədir? Məğfirət də günahın örtülməsi və həmçinin ondan yəni keçilməsi, yəni bağışlanması. Elə miğfər sözündən götürülüb, istəğfəra, qafara, miğfər. Miğfər dəbilqəyə deyilir. Dəbilqə insan başına qoyur döyüşdə, hansı ki o döyüşdə onu qoruyur. Döyüşdə, yəni oxlardan qoruyur, onu örtür. Və həmçinin də məğfirət də, yəni günahların örtülməsi və bağışlanmasının mənasını verir. Və həmçinin üçüncü ayə isə, Müəllif rahimehullah 3-cü ayəni gətirir. İbrahim əleyhissalam haqqında Rabbena ğfirli və li valideyyə və lil müminina yevme yaqumul hisab. Yəni ey Rəbbimiz məni bağışla, valideynlərimi bağışla, möminləri bağışla, yevme yaqumul hisab, hesab günü. Hesabın qurulacağı olacağı gün. Yəni ey Rəbbimiz qiyamət günü, yəni haqq hesab günü məni, valideynlərimi və möminləri bağışla. Yəni, burada insan birinci özünün bağışlanması, sonra ona ən yaxın olan valideynlərin bağışlanmasını istəyir və həmçinin möminlərin də bağışlanmasını istəyir. Yəni, bu duada, yəni İbrahim əleyhissalamın duası da verdiyi vəddən irəli gəlirdi. Artıq qadağa gəldikdən sonra valideynləri, atası iman üzərində olmadığı üçün yəni ona bağışlanma diləməyi tərk elədi. Necə ki, ayədə keçir ki, وَمَا كَانِ اِسْتِغْفَارُ إِبْرَاهِيمَ لِيَبِيهِ إِلَّا عَمْ مَوْعِدَةٍ وَعَدَهَا اِيَّهِ Yəni, İbrahim əleyhissalamın atası üçün bağışlanma diləməsi ona verdiyi vəddən, sözdən irəli gəlirdi. فَلَمَّا تَبَيَّنَ أَنَّهُ عَدُوٌّ لِلَّهِ تَبَرَّأَ مِنْ Və biləndə ki, o Allahın düşmənidir, ondan uzaq oldu. Yəni, bu da onu bildirir ki, yəni qeyri-müsəlmana, kafirə bağışlanma diləmək olmaz. Deməli, möminlər üçün dua etmək rasulların yolundandır. Rasulların yolu. Deməli, rasullar belə möminlər üçün yəni dua edərdilər. Və həmçinin yəni biz də namazımızda da möminlər üçün yəni dua edirik. Hansı ki təşəhhüddə deyirik: "Əs-salamu aleynə və alə ibadillahi s-salihin."
bizə və salih bəndələrə salam olsun və bu salam bu duadır. Əs-salamu aleyna və alə ibadilləhi salihin bu duadır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnəkum idə qultum dəlik, yəni siz bunu dediyiniz zaman səlləmtum alə kulli abdin salihin fissəməy vəl ard. Göydə və yerdə olan hər bir salih bəndəyə dua etmiş olursunuz. Deməli, sən təşəhhüddə dediyin zaman Əs-səlamu aleynə və alə ibadilləhi salihin. Gerek insan bunu dediği zaman mənasını anlasın ne demektir. Əs-səlamu aleynə bizə və salih bəndələrə salam olsun. Yəni, həm özü üçün və həmçinin salih bəndələr üçün yəni insan salam, yəni salam yəni salamatçılıq yəni istəyir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdə yəni varid olmuşdur ki, yəni ümməti üçün də yəni belə dua edərdi. Möminlərin anası Ayşə radiyallahu anhədən gəlir ki, və Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni könlünü xoş gördüm. Dedim ki, ya Rasulallah, mənim üçün dua et. Və de Peyğəmbər sallallahu aleyhi və səlləm belə dua etdi. Allahumma gfirli Aişətə mə təqəddəmə min zənbihə və mə təəxxərə mə əsərrət və mə ələnət. Allahım, sən Aişənin keçmiş və gələcək günahlarını bağışla, gizlində və aşkarda olanları. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm dua edir ki, Allahım, sən Aişənin keçmiş və gələcək günahlarını, gizlində və aşkarda olan günahlarını bağışla. Və Aişə radiyallahu anhə gülür və gülməkdən, yəni başı qucağına düşür və Peyğəmbər sallallahu aleyhi və səlləm ona deyir ki, Əyəsurru ki, duai, mənim duam səni sevindirirmi? Və deyir ki, necə də məni sevindirməsin? Deyir, sənin duan necə də məni sevindirməsin? Və onda Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Vallahi innəhə ləduai li ümməti fi kulli saləh. Deyir, Allaha and olsun ki, bu mənim hər namazda ümmətim üçün etdiyim duadır. Hər namazda ümmətim üçün, ümmətimin keçmiş və gələcək günahlarının bağışlanması üçün yəni dua edərmiş. Və gizlində və aşkarda olan hədis İbn-i Hibbəndə keçir. Şeyx Alban Rahimullah yəni dərəcəsini həsənləşdirmiş. Yəni dedik dərəcəsi, həsən dərəcəsini, yəni səhihdir. Sonra müəllif Rahimullah hədisləri gətirir dəlil olaraq 1494-cü hədis Əbu Darda radiyallahu anhudan Ənnəhu səmiyə Rasulallah sallallahu aleyhi və səlləmə yəqul Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini eşitmişdir Mə min abdin muslimin yəd'u li əxihi bi zahril qeybi illə qaləl mələku və ləkə bi mithlin Hər hansı bir müsəlman bəndə yanında olmayan qardaşı üçün dua edərsə, mələk də deyər ki, onun misli də sənə olsun. Onun misli də, yəni sənə olsun. Və digər rəvayətdə buna oxşardı, 1495-ci hədis yenə Əbu Darda radiyallahu anhudan gəlir. Ənə Rasulallah sallallahu aleyhi və səlləmə kənə yəqul, Peyğəmbər sallallahu aleyhi və səlləm deyərdi ki, Dəvətul mər'il muslimi li əxihi bi zahril qeybi müstəcabun. Müsəlman bir kişinin, insanın qardaşı üçün, yanında olmayan qardaşı üçün olan duası müstəcəbdir. Müstəcəb nədir? Qabul olunandır. İndə rəsihi mələkun. Onun başının yanında dua etdiyi zaman bir mələkun müvəkkəlun, müvəkkəl. Bir mələk vardır. Kulləmə də'ali əxihi bi xeyrin, qaləl mələkul müvəkkəlu bihi əmin və ləkə bi mithlin. O müvəkkəl mələk, insan deyir, qardaşı üçün dua etdiyi zaman mələk deyər ki, amin, onun misli də sənə olsun. Onun misli də sənə olsun. Nəvəbi Rahiməullah deyir ki, yəni sələflərdən ələsi olub ki, yəni özü üçün dua etdiyi zaman
başkasına dua ederdi. Yani özüne her hansı bir şey istemek istediği zaman, bir şey istediği zaman yani başkasına dua eder. O bakımdan ki yani özünün isteği kabul olmayabilir ama melekin duası kabul daha yani kabul olmaya yakın olduğu için mesela nese sağlamlık istiyorsa Allah'ım yani falan kese şifa ver veya da falan kese yani sıkıntıdan kurtar yani falan kese falan nimeti ver ve melek deyir ki onun amin hem amin deyir ve hemçinin onun misli de sana olsun. Demeli insan başkasına dua ettiği zaman yani bu fazileti de elde etmiş olur. Demeli insanın Müslüman kardeşine ettiği dua sözsüz ki ona olan bir ihsan sayılır. Ona olan yani bir yaxşılık sayılır. Ve hemçinin insanın özünün de duasının isteğinin kabul olmasına sebep olur. Çünkü burada meleğin amin demesi ve onun misli de sana olsun demesi var. Ve hemçinin bununla insan belə dua etməklə qəlbində olan yəni sıxıntıların və yaxud ki küdurətin də qalxmasına səbəb olur. Xüsusən də insanla yəni kimsə arasında nəsə bir problem varsa, yəni onu kimsə xoşlamırsa, yəni ən yaxşı üslublardan biri odur ki, onun üçün dua etməsi. Deməli, insanın yəni xoşlamadığı bir qardaşı üçün dua etməsi, ona xeyirli bir dua etməsi insanın qəlbini təmizləyən ən böyük yəni amillərdən yəni sayılır. Və eyni zamanda da bu yəni onlara olan bir yaxşılıqdır. Hətta İmam Əhməd rəhiməhullah yəni hər gecə yəni qardaşları üçün dua edərdi. Həmçinin sələflərdən olub ki, yəni hətta İmam Əhməd rəhiməhullah adları ilə dua edərdi. Yəni adlarını çəkərək, yəni filan kəs, filan kəs, filan kəs deyərək Allah Taala'dan onlar üçün yəni xeyir istəyər. Və həmçinin digərlərindən gəlib onlar elə ki bir siyahısı olardı. Yəni müsəlman qardaşları üçün yəni dua etmək. Deməli görün burada nə qədər böyük yəni fəzilət vardır. İnsan müsəlmanların, möminlərin bağışlanması üçün dua edərsə, Allahım mömin kişi və qadınları bağışla deyərək dua edərsə, onların sayı qədər ona savab yazılır. Və həmçinin bu yəni onlar üçün həm ihsan sayılır. Bir yaxşılıq sayılır, həm müstəcəbdir, qabuldur. Və həmçinin insanın özünün qəlbinin də təmizlənməsinə səbəbdir. Və buradan da yenə fayda olaraq alimlər gətirir ki, yəni əgər bir insan onu deyərsə, artıq yəni o fəziləti itirmiş olur. Məsələn, bəzən insan deyir ki, mən Kəbənin yanındayam, sənə dua edirəm. Və yaxud da mən Arafadayam, yəni sənə yəni dua edirəm, artıq yəni bu yəni həmin fəzilətdən yəni çıxmış sayılır. Çünki hədisdə gəlir ki, qardaşı yanında olmadığı zaman, yəni o bilmədən, eşitmədən, xəbəri olmadan, yəni onun üçün dua edərsə, duası qabuldur. Deməli, bu hədislərin faydalarını götürək. Bu hədislərin faydalarından İslamın möminlər arasında qardaşlıq bağlarını gücləndirməsinə həris olması bütün hallarda, bütün zamanlarda təqidü dəvəti bil qeybə. Burada duanın qeybdə olması qeydi gəlmişdir. Yəni, yanında olmadığı zaman, eşitmədiyi zaman dua etməsi. Yəni, çünki bu ixlasa və qəlbinin daha ayıq olmasına səbəbdir. Və qardaşlar üçün dua etməyin fəziləti. Bu, özü-özlüyündə bir fəzilətdir. Əd-duau bi-zahiril qaybi müstəcəbun la yurad. Yəni, qeybdən dua etmək. Yəni, insan qardaşı yanında olmadığı zaman, yanında olmayan qardaşına dua etməsi o duanın qabul olmasına səbəbdir. Yəni, müstəcəbdir. İstihbab ən yədvəl-müslim nəfsi və axi bi xeyrəyi dünya vəl-axirə. İnsanın həm özü üçün,
və həmçinin qardaşı üçün dünya və axirət xeyirlərini istəməsinin müstəhəb olması. Bəyan bəzi əməl mələkə, mələklərin bəzi əməllərinin bəyanı. Və ənnə minhum mən vəkkələhullahu lihəzəl əməl. Onlardan bəzilərini Allah-u Teala bu iş üçün təyin etmişdir. Yəni o, onun tapşırığı işi insan dua etdiyi zaman ona amin deyərək onun mislini də onun üçün istəməsidir. El-mələikətü la tuəminu illə alə xeyr. Yəni mələklər yalnız xeyir işlərdə amin deyir. Xeyir işlərdə amin deyir. Deməli, şər dua edərsə, orada amin deyilmir. Mələklər amin demir. Və Durduşu Rahimullah deyir ki, yəni bu hədisin böyük bir faydası vardır. لَأَنَّوْ اِذَا سُتُجِيبَ لَكَ فِي أَخِيكَ لِأَنَّوْ غَائِبٌ عَنْكَ رَجَوْنَا اَنْ يُسْتَجَابَ لِلْمَلَكِ ف۪يكَ لِأَنَّكَ غَائِبٌ عَنْهُ. Əgər sənin duan, qardaşın üçün etdiyin duan, o sənin yanında olmadığı üçün qabuldursa və həmçinin ümid olunur ki, mələyin də sənin üçün etdiyi duası da qabuldur. Çünki sən də onu görmürsən. Sən də mələyi görmürsən və onun amin deməsini də eşitmirsən. Sələflərdən bəziləri özü üçün dua etmək istədiyi zaman qardaşları üçün həmən duanı edərdi. Məsələn, özü üçün hər hansı bir dua etmək istəyirsə, o duanı qardaşları üçün dua edərdi. Çünki o qabuldur və onun misli də ona hasil olur. Və bununla kifayətlənir və biz də Allah-u Teala istəyirik ki, bizi və imanda bizi qabaqlayan qardaşlarımızı bağışlasın. Qəlbimizdə iman gətirənlərə qarşı yer saxlamasın və həmçinin Allah-u Teala istəyirik ki, bütün yəni sıxıntıda olan qardaşlarımızı yəni sıxıntıdan yəni qurtarsın və bütün möminlərə Allah-u Teala yəni afiyyət versin. Hələlik bunu kifayətlər. İnşallah suallar varsa suallara keçirik. Sual verilir ki, Allah'ın adlarında belə deyirik ki, Allah'ın adlarını ispat edirik, onu inkar etmirik, dəyişdirmədən, keyfiyyət vermədən, bənzətmədən, bəli. Yəni, inkar etmirik, təhrif etmirik, yəni yozmuruq və həmçinin keyfiyyət vermir və eyni zamanda da bənzətmirik. Sual verilir ki, acılıqdan ölmək ehtimalı olan mümin donuz ətini yeməkdən imtina edib ölərsə, onun bu əməli doğru hesab olunur. Yəni, alimlər gətirir ki, bu doğru hesab olunmur. Çünki insanın bədəni, canı əmanətdir və Allah-u Teala yəni zərurətdə, yəni ölü ətini də belə haram olan şeylər zərurətdə halallaşır. Yəni, insan yeyə bilər, yəni ölməmək üçün yeyə bilər. Ona görə, yəni insan elə bilir ki, yemədiyi zaman günah qazanmış olur. Sual verilir ki, İslamda behləşmək, ticarətdə beh vermək var mı? Bəli, var, beh vermək var və artıq qeyd olundu ki, yəni behin qalıb-qalmamasında yəni bizdə deyirlər, yəni beh batır. Onda da ixtilaf var. Yəni bəziləri deyir ki, yəni beh bata bilir, bəziləri isə deyir ki, insana ziyan dəyən qədər yəni batır. Məsələn 1000 manat beh veribsə, onun məsələn 300 manat və yaxud da 500 manat qədər ziyan dəyib, onu saxlaya bilər. Yerdə qalanı isə geri qaytarmalıdır. Onu saxlaması doğru deyil. Dəstəmazlı ola-ola hər namaz üçün ayrıca dəstəmaz almaq olar. Bəli, olar və bu müstəhəbdir. Yəni, hər namaz üçün dəstəmaz almaq müstəhəbdir. Və bir dəstəmazla da bir neçə namaz da qılmaq olar.
Sual verilir, qəbrin itməməsi üçün nə isə etmək olar mı? Və ətrafına daşlar düzmək olar, amma qəbirdə yəni bir qarışdan artıq qəbir daşını qaldırmağın qadağan gəlməsi, qadağa gəlib və həmçinin gips və yaxud da sement istifadə olunması da qadağa gəlib və sadəcə yəni itməməsi üçün yəni daşlar, adi bir daşların düzülməsində bir problem yoxdur. Sual verilir ki, müsibətləri düzgün necə qarşılamaq lazımdır? Yəni, müsibətləri qarşılayarkən yəni ən az dərəcəsi, yəni vacib olan səbirlə qarşılamaqdır. Bundan daha üstün forması insanın razı qalmasıdır. Və üçüncü isə bundan da daha üstün olan yəni şükür etməsidir, yəni müsibətdə. Müsibətdə şükür etməsidir. Ona görə sələflərdən Qadı İyad Rahimullah deyir ki, yəni mənə bir müsibət gəldiyi zaman və o müsibətdə yəni bir neçə dəfə Allaha şükr edirəm. Səbr etdiyimə görə, səbrə müvəffəq olduğuma görə İnna lillahi və inna ileyhi raciun sözünü deməyə müvəffəq olduğuma görə Allaha şükr edirəm. Və həmçinin bundan da daha böyük müsibət ola bilərdi. Daha böyüyü olmadığına görə Allaha şükür edirəm. Və həmçinin dinimə üz vermədiyinə görə, yəni dünyama üz verib dinimə üz vermədiyinə görə. Çünki digər şeylərin əvəzi var, amma dinin əvəzi yoxdur. Və buna görə deyil, mən deyə Allaha yəni, şükür edirəm. Və əsas olan odur ki, yəni insanın səbr etməsi. Səbr etməsi və bir də yəni müəyyən məsələlər var, onları anlaması, müsibəti daha yaxşı qarşılamasına yəni səbəb olur. Məsələn, insanın bilməsi ki, Allah-u Teala arhamur rahimindir. Ən böyük mərhəmət sahibidir. Rəhimlilərin rəhimlisidir. Əgər bu onun izni ilə baş veribsə, zahirən nə qədər şər görünsə də orada xeyir vardır. O müsibətdə xeyir vardır. Orada rəhmət vardır. Yəni Allah Teala qulunu məhv eləmək üçün müsibət göndərmir. Qulunu həlak etmək üçün müsibət göndərmir. Allah Teala qulun qulluğunu yoxlamaq üçün, qulun səbrini yoxlamaq üçün göndərir. Və həmçinin bu müsibətlə insanın günahlarını silir, günahlarına kəffarı olur və həmçinin dərəcəsini qaldırır, yəni bu müsibət sayəsində. Necə ki, bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, qulun Allah qatında müəyyən bir dərəcəsi olur və qul isə o dərəcəyə öz əməli ilə, namazı ilə, orucu ilə, sədəqəsi ilə çatmır. Və Allah-u Teala müsibət göndərərək qulunu əzəldən yazılmış dərəcəyə çatdırır. Yəni, bu da onu bildirir ki, yəni Allah qatında tərəzilər fərqlidir. Yəni, insanların tərəzisi başqadır, Allah qatında isə tərəzi fərqlidir, başqadır. Hətta Uhud döyüşündə 70 sahabə şəhid olur, 70 böyük sahabələrin dünyasını dəyişmə, fəzilətli sahabələrin dünyasını dəyişməsi bir nəfər deyil, iki nəfər deyil, 70 nəfər. Yəni, həqiqətən böyük bir müsibətdir müsəlmanlar üçün. Böyük bir xəsarətdir. Amma Allah-u Teala buyurur ki, وَيَتَّقِذَ مِنْكُمْ شُهَدَى Allah-u Teala sizdən şəhidlər götürmək istəyir. Deməli, bu da onu bildirir ki, yəni burada yəni Allah-u Teala'nın yəni istəyi var. Yəni onunla Allah-u Teala qullarını ucaldır. Ona görə bir hədisdə də gəlir ki, qiyamət günü afiyyət əhli, heç bir ağrı, acı, sıxıntı görməyən insanlar bəla əhlinin savablarını görərkən, yəni arzulayacaqlar ki, onların ətləri kəsici bir alətlə tikə-tikə doğranardı. Yəni necə böyük savablar olub ki, və o savabları əldə etmək üçün dərilərinin tikə-tikə doğranmasını o vaxtı qiyamət günü arzulayacaqlar. Və həmçinin hədisdə gəlir ki,
insanlar içerisinde inna şedden nasi bela en el enbiya en şiddetli azaba yani musibete azaba musibete maruz kalanlar peygamberlerdir. Summel emsalu fel emsal sonra onlara daha yakın olanlar. Onlara daha yakın olanlar, ona en yani yolunu gedenler, oxşar olanlar ve sonra buyur ki yubtelel mar'u ala hasabi dini. Yani insana dinine göre imtihan gelir. İn kana fi dinihi salab ishtaddat bala'u. Eğer dininde möhkemlik varsa bela da şiddetli gelir. Eğer dininde incelik varsa bela da yüngül gelir. Ve bela mümine o kadar üz verer ki sonra yer üzerinde gezdiği zaman üzerinde hiçbir günah kalmadığı zaman gezir. Ve hemçinin insan yani bilmelidir ki yani bu sıkıntılar, belalar senin halını bilen tabip tarafından gelen bir dermandır. Sen o dermanı kabul etmelisin ki onu təsiri olsun. Yani onu geri qaytararaq veyahut da yani qusaraq təsirini itirməməlisən. Məsələn, insana dərman yəni qəbul etməlidir ki, təsiri olsun. Əgər insan dərmanı elə dərhal qusarsa, o dərmanın təsiri olmaz və həmçinin də bəla gəldiyi zaman insan onu etirazla qarşılayarsa, yəni insana bir faydası olmaz. Əksinə, insan səbirlə qarşılayarsa, yəni orada böyük yəni rəhmətlər vardır. Yəni imtihan labüddür. Yəni imtihan qaçılmazdır. Allah Teala and içərək buyurur ki وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِّنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِّنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ Burada təkid gəlir. Birincisi ləm təkiddir, gücləndirmək. لَنَبْلُوَنَّ Və ikincisi isə sözün axırında gələn şəddəli nun. O da təkidi bildirir. Və üçüncüsü isə alimlər gətirir ki, ləm olduğu üçün içində and vardır. Vallahi lənəbluvənnəkum. Yəni Allaha and olsun ki, vallahi sizi imtihana çəkəcək. Biraz qorxu, biraz aclıqla. Yəni baxın, deyir, alimlər buyurur ki, Allah Teala demədi tam qorxu və tam aclıqla. Biraz qorxu. Əgər deyir, Allah Teala bizi tam qorxu ilə imtihana çəksə, hamı həlak olar. Tam aclıqla imtihana çəksə, hamı həlak olar. Allah Teala biraz qorxu deyir, biraz aclıq. Malların, canların və meyvələrin azalması ilə və bəşiri sabirin səbredənləri müjdələ. Yəni, buradan da həmçinin fayda olaraq çıxır ki, Allah Teala buyurur, və bəşiri sabirin səbredənləri müjdələ. Yəni, Allah Teala demədi ki, nimət əhlini müjdələ. Müjdələ səbr əhlini, səbredənləri. Yəni, müsibətdə olub səbredənləri. Kimdir onlar? Əllədina izə asabətum musibətun qalu inna lillahi və inna ileyhi raciun. Onlar o kəslərdir ki, başlarına müsibət gəldiyi zaman deyərlər ki, inna lillah. Biz Allahımız. Allahın mülküyük. Allah Teala öz mülkündə istədiyini edir. Biz ona dönəcəyik. Ona qayıdacağıq. Yəni insanın bunu bilməsi Allaha qayıdacağını, yəni heç bir şey yerdə qalmayacaq. Görsən, insan təsəlli tapır. Amma tək dünya olsaydı, insan həqiqətən dəhşətli olardı. Ona görə, əgər ahirət olmasaydı, onda zalimlə məzlumun bir fərqi olmazdı. Kafirlə müminin fərqi olmazdı. Deməli, bütün bunların birlik qiyamət var, öləndən sonra dirilmə var, bütün bunlara görə haqq hesab var. Yəni, zülüm elə bir şeydir ki, onun faturası çox bahalıdır. Yəni, insan onu iki dəfə ödüyür. Yəni, zülmün cəzası həm dünyada gəlir və həmçinin ahirətdə. Yəni, insan etdiyi zülmə görə həm dünyada əzab çəkəcək və həmçinin ahirətdə. Allah-u Teala buyur, وَلَا تَحْسَبَنَّ اللّٰهَ غَافِلًا عَمَّا يَعْمَلُ الظَّالِمُونَ Sən Allahı zalimlərin etdiyindən bir xəbər sanma. Yəni elə bilmə ki, Allah Teala yəni bunlardan xəbərsizdir, bir xəbərdir. İnnemə yuəxxiruhum liyəumin teşxasu fihil absar. Yəni Allah Teala onları gözlərin zillənəsi günə saxlayır. Yəni ona görə zalim insan yəni zülmündən əl çəkməsə
həm dünyada onun bəlaya məruz qalacaq. Dünyada ona əzab veriləcək və həmçinin yəni axirətdə. Çünki hədisdə gəlir ki, yəni axirətə qalmayan günahlardan biri də odur, biri də yəni zülmdür. Əz-zulmü zulmətun yevməl qiyamə. Yəni zülm qiyamət günü bir zülmətdir. Yəni Allah Teala iman əhlinin dərəcələrini qaldırır və zalimlərin isə cəzasını artırır. Yəni kim bu dünyada qalır? Yəni Firavunlar var idi. Və başqa nə qədər zalimlar, azğınlar, onlar hamısı artıq xəbərlərə çevrilib. Amma onlar etdiyi zülümlərlə gediblər və zülümlərin də cəzasını da həm qəbirdə və həmçinin qiyamət günü çəkirlər. Hətta Allah-u Teala Firavun barəsində, Firavun onun əyanları, ailəsi haqqında ədxilu ələ Firavun, yəni Firavunu əşəddəl əzab həm yəni qəbirdə əzab çəkirlər. Ən-nəru yu'raduna alayha ğuduvan və əşiyya. Ən-nəru yu'raduna ğuduvan. Onlar səhər axşam odda yanırlar qəbirdə. Və qiyamət günü gəldiyi zaman isə Allah təala ədxilu ələ Firavuna əşəddəl əzab, qiyamət günü daha şiddətli əzaba onları düşər edin, daha şiddətli əzaba onları sürüklüyün. Yəni, bu da açıq aydın dəlildir, hətta Quranilərə də rəddiyədir ki, qəbir əzabının olmasına dəlildir. Yəni, Qafir surəsi, yəni 46-cı ayı olmalı, səhv etmirəmsə. Təşəhhüddə öz dilimizdə fərz və ya sünnə namazlarını dua etmək olarmı? Təşəhhüddə əsasən səcdələrdə olar, amma təşəhhüddə yaxşı olar ki, yəni sünnədə gələn, təşəhhüddün axırında xüsusilə sünnədə gələn zikirlər, dualar var, onların edilməsi daha yaxşıdır, həm də ərəbcə. Sual verilir ki, siz dünən dediniz təvəkkül, dua edib Allaha səbəbdən yapışmaq. Tutaq ki, ailə üçün dua edilir Allaha. Burada səbəb nə ola bilər ki, həmin səbəblərdən yapışaq yəni bu mövzuda? Yəni, ailə deyilən nədə nəzər tutulur? Yəni, ailən islah olmasınsa, həm dua edirsən və həmçinin yəni, onları öyrədirsən, onların cəhənnəmdən yəni, qorunması üçün səbəblərdən tutursan, və tərbiyə səbəblərindən və onların öyrənməsi üçün, ya özün öyrədirsən və yaxud da öyrənməsi üçün yəni şərait yaradırsan. Çünki Allah Teala buyur, Ya eyyuhəlləzinə əmənu, qu ənfusəkum və əhlikum nəra, iman gətirənlər özünüzü və ailənizi oddan qoruyun. Sual verilir ki, nəfsimi pis vərdişlərə yəni öyrəşdirmişəm, tənbəllik falan bu pis vərdişləri nəfsimdən necə təmizləyib, ora xeyir yerləşdirə bilərəm? Yəni, bunun üçün də yəni, insan həm dua etməlidir, həm də çalışmalıdır. Səy göstərəm. Nəfs elədir ki, insan nəfsini öyrəşdirərsə, nəyə öyrəşdirirsə, öyrəşir. Əgər ciddiliyə öyrəşdirirsə, insan görürsən ki, müəyyən vaxtdan yəni, ciddi olur. Və tənbəlliyə öyrəşdirirsə, insan tənbəl olur. Yəni bu insanın əlindədir. Əsasən, dua və həmçinin yəni, səbəblərdən tutmaq çalışması və nəfsini ona vadar etməsi. Görürsən, sələflərdən yəni, nə qədər burada üsluplar, yollar gəlir. Hətta görürsən, onlar namaz olub ki, gecə namazın qılanda yuxu gələndə ayağını vururdular ki, yuxu qaçsın. Və hətta deyərdi ki, mənim miniyimdən daha çox sən vurulmağa daha layiqsən. Yəni, bu cür yəni, üsluplar çoxdur. Yəni, dua və eyni zamanda insan səbəblərdən tutmaz. Və bəzən də olur, alimlər gətirir ki, insan hər hansı bir xeyir işə başladığı zaman ola bilər insana hər hansı bir tənbəllik üz versin. Yəni, bu da bir imtihan ola bilər. İmtihan ki, insan yəni, elm öyrənməsində və yaxud o xeyir əməllərdə sadiqdir, sadiq deyil. Birinci insana sevdirilir, amma sonra görürsən ki, insana bir yorğunluq, əzginlik gəlir. Yəni, bu da bir imtihan olaraq. İnsan onu aşmalıdır. Ondan sonra yenə öz yoluna düşür. Bununla kifayətlənir. Allah-u Teala işləyib, yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyə Muhammed və alə əlihi və sahbihi və səlləm.